realdasınız. Erməni lobbisinin təsiri altında olan bir grup senator Fransa'da, yəni Fransa senatında qondarma Dağlıq Qarabağın tanınmasına dair qətnaməni müzakirəyə çıxarıb. Bilirsiniz ki, bu da Azərbaycanda etirazla qarşılandı. Hətta bununla bağlı Xaricişlər Nazirliyi də öz mövqeyini bildirdi. Bununla bağlı indi Xaricişlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva ilə bağlı danışacağıq. Buyurun Leyla xanım, siz də özünüz də dünənlərin bununla bağlı məlumat yaydınız, bununla bağlı fikirlərinizi. Təşəkkür edirəm. Bəli, 25 noyabr tarixində Fransa Senatı tərəfindən dırnaqarası Dağlıq Qarabağ Respublikasının tanınması zərurəti adlı qətnamə qəbul edildi. Ümumiyyətlə qeyd etmək istərdim ki, bu qətnamə təklifi Senatda qatı ermənipərəst mövqeyi ilə seçilən senatorlar tərəfindən irəli sürülüb və dünənki Senatın müzakirələrini də izləyəndə açıq şəkildə növbəti dəfə müşahidə etdik ki, burada söhbət qatı anti-Türk, anti-Azərbaycan və ermənipərəst mövqe sərgiləyən senatorlardan söhbət gedirdi. Və çıxışların hər birində də bu mövqe açıq şəkildə ifadə edildi. Birinci növbədə onu qeyd etmək istərdim ki, düzdür, senatın qəbul elədiyi bu qətnamələrin hər hansı bir hüquqi qüvvəsi yoxdur. Ancaq Fransanın timsalında bu qətnamənin təbii ki siyasi mənasını nəzərə almaq lazımdır. Çünki Fransa söhbət burada ATƏT-in Minsk qrupunun həmsədr ölkəsindən gedir. Fransa timsalında və həmsədr mandatına uzun illərdir ki həmsədr mandatını daşıyan bir ölkədən gedir. Və belə bir ölkənin bu cür bitərəf, həqiqəti əks etdirməyən və qərəzli, açıq şəkildə qərəzli xarakter daşıyan qətnamə layihəsini qəbul etməsi açıq təxribatdan başqa bir şey deyildir əslində. Və təbii ki, biz onu da anlayırıq ki, bu qətnamənin senat tərəfindən qəbul olunmasında 600 mindən çox Fransada yaşayan erməni lobbisinin, erməni diasporanın rolu böyükdür. Və görünür ki, elə münaqişə mövzusunu da bu Fransa erməniləri öz seçki kampaniyaları çərçivəsində geniş şəkildə istifadə edirlər. Ancaq burada söhbət Fransadan gedirsə, təbii ki, bu ölkə öz neytrallığını, öz bitərəfliyini, onun mandatının tələb elədiyi bu şərtləri diqqətə almalıdır. Çünki əks təqdirdə bugün biz nəyi müşahidə edirik? Azərbaycan ictimai tərəfindən son dərəcə negativ hisslərin biruzə verildiyini görürük ki, bunun da əsasında məhz Fransa kimi bir ölkənin qanun verici qurumunun qəbul elədiyi bu qərəzli qətnamə təşkil edir. Çünki əslində bu qətnamə elə Fransanın ədalətli, səmimi, vasitəçi olmaq nüfuzuna çox ciddi zərbə vurur. Xələl gətirir ki, bunu da bugün biz Azərbaycan ictimaiyyətindən tərəfindən verilən mesajlarda, Milli Məclisdə aparılan müzakirələrdə, millət vəkillərinin tələblərində və digər ictimai xadimlər tərəfindən səsləndirilən çıxışlarda da müşahidə edirik. Ümumiyyətlə, təbii bu iki məsələni fərqləndirməliyik biz bu arada. Yəni, hökumətin sərgilədiyi rəsmi mövqe hamımıza bəllidir və hökumətin mövqeyi bu istər bir neçə gün əvvəl Fransa Respublikasının prezidenti tərəfindən açıq şəkildə deyilməsi ki, Dağlıq Qarabağ və ətraf rayonlar Azərbaycanın suveren ərazisidir, Azərbaycan ərazisini təşkil edir. İstər Fransa Xaricişlər Naziri tərəfindən verilən açıqlama yeri gəlmişkən elə Fransada aparılan, senatda aparılan danışıqlarda hökuməti təmsil eləyən şəxs Fransanın Avropa və Xarici İşlər üzrə Nazirliyinin dövlət katibi oldu və dövlət katibi öz çıxışında da dövlətin bu rəsmi mövqeyini təkrar etdi. Lakin buna rəğmən Senat tərəfindən belə bir qərəzli qətnamənin qəbul elənməsi və o qətnamə ki, bilavasitə beynəlxalq hüququn normu və prinsiplərinə ziddir, BMT nizamnaməsinə ziddir, ATƏT-in Minsk qrupunun həmsədri mandatına ziddir, BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvü kimi Fransanın hələ 1993-cü ildə lehinə səs verdiyi məlum 4 qətnaməyə ziddir. Yəni, bütün bunları bir ara toplasaq, belə bir qətnamənin qəbul olunması təbii ki, bu həm iki tərəfli münasibətlərə kölgə salmış olur açıq şəkildə. Bu, eyni zamanda Fransanın da qeyd elədiyim kimi ədalətli vasitəçi olmaq nüfuzuna ciddi zərbə vurur. Leyla xanım, bir neçə saat bundan öncə Fransanın Azərbaycandakı səfirliyinin qarşısında aksiya keçirildi. Sonra dərhal məlum oldu ki, səfir, yəni Xaricişlər Nazirliyinə dəvət olunubdu. İstəyirəm bundan bağlı fikirlərinizi bildirəsiniz. Nələr danışıldı, nə müzakirə olundu səfirlə?
Bəli, dünən Senat tərəfindən qəbul olunmuş qərəzli qətnamə ilə əlaqədar Fransanın ölkəmizdəki səfiri Xarici İşlər Nazirliyinə çağrıldı. Xarici İşlər Nazirinin müavini Fariz Rızaev ilə Fransa səfiri Gros Zakir arasında görüş keçirildi. Görüş zamanı Azərbaycan Xarici İşlər Nazirliyinin Senat tərəfindən qəbul olunmuş qətnamə ilə bağlı etirazını əks etdirən verbal notası Fransa səfirinə təqdim edildi. Ümumiyyətlə görüş zamanı məsələ ilə bağlı Azərbaycanın mövqeyi ictimaiyyət tərəfindən çox böyük negatif şəkildə bu məsələnin, bu qərarın qəbul olunması, eyni zamanda bu senatın qəbul elədiyi bu qərarı Azərbaycan tərəfinin bir mənalı şəkildə rədd etdiyi, senatın bu qətnaməsinin bir daha təkrarlamaq istərdim, beynəlxalq hüququn normu və prinsiplərinə, BMT nizamnaməsinə, BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinə zidd olduğu qarşı tərəfin diqqətinə çatdırıldı və eyni zamanda qeyd olundu ki, senat tərəfindən atılmış bu addım həm Azərbaycan ilə Fransa arasında mövcud olan dostluq münasibətlərinə kölgə salır. Eyni zamanda da Fransanın mandat, yəni vasitəçilik mandatını şübhə altına almış olur. Belə olduqda təbii ki, Azərbaycan tərəfi bir daha qeyd etmək istərdim. Rəsmi mövqeyin yenidən Fransa tərəfindən açıq şəkildə bəyan edilməsini biz gözləyirik Fransa tərəfindən. Və həmçinin bilirsiniz, Fransa eyni zamanda yeganə Avropa ölkəsidir üç həmsədr ölkələr arasında. Arda isə Avropa ölkələri adından da bəzən iddia eləyir çıxış eləməyə. Ancaq onu da Fransa tərəfi dərk eləməlidir ki, istər bizim iki tərəfli sənədlərimizdə imzalanmış, istərsə də Avropa İttifaqı ilə imzalanmış bütün sənədlərdə Fransanın özünün Azərbaycanın ərazi bütövlüyünə, beynəlxalq tanınmış sənədlərinin toxunulmazlığına bir mənalı dəstəyi əks olunub. Və bu mövqe açıq şəkildə yenidən Fransa hökuməti tərəfindən bəyan edilməlidir. Bizim gözləntimiz budur və təbii ki, gözləntimiz həmçinin odur ki, Fransa tərəfi bundan sonra Minsk qrupu çərçivəsində də vasitəçilik missiyasına da məhz bu prinsipləri nəzərə alaraq, yəni neytrallığını qorumaq prinsipinə bir mənalı şəkildə əməl etməlidir. Çünki baxın, Fransa senatında biz nədən nəyi müşahidə edirik? 30 ilə yaxın bir müddət ərzində Azərbaycan əraziləri işğal altında qalıb. 30 ilə yaxın bir müddət ərzində bu işğal olunmuş ərazilərdə ermənilər tərəfindən böyük dağıntılar törədilib, evlər dağıdılıb, tarixi, mədəni, dini abidələr məhv edilib, təhqir olunub, ekoloji terror hadisələri törədilib. Bütün bunlara senat tərəfindən hər hansı bir reaksiya olub mu? Olmayıb. Yüz minlərlə, bir milyondan çox insanın fundamental hüququ pozulub. Bütün bunlara senat tərəfindən bu illər ərzində bir dəfə olsun reaksiya olub mu? Xeyr, olmayıb. Hətta bir faktı diqqətinizə çatdırım. 3 il bundan öncə Azərbaycanın məcburi köçkün qadınları adından açıq müraciət göndərildi. Fransanın senatının hazırki prezidentinə 3 il bundan öncə məktub göndərilib və 100 Azərbaycanlı məcburi köçkün qadının imzası ilə. Onların hüquqlarının pozulması, erməni vandalları tərəfindən onların evlərinin dağıdılması, neçə illər ərzində məcburi köçkün həyatını davam etdirməli olduqları bütün bu məsələlər məktubda öz əksini tapıb və senatdan bu məsələyə diqqət yetirilməsi müraciəti xahişi olunub, belə bir müraciət edilib. Ancaq bu məktuba bu günədək senatın prezidenti tərəfindən cavab verilməyib. Yəni, belə olduğu halda biz hansı demokratiya beşiyindən danışırıq? Belə olduğu halda hansı beynəlxalq hüququn prinsiplərinə hörmətdən, alilikdən danışırıq Fransa tərəfindən? Təbii ki, bütün bunlar göstəricilərdir. Bu, təəssüf doğuran göstəricilərdir. Və biz ümid edirik ki, bundan sonra Fransada müvafiq nəticəni çıxararaq öz mandatına uyğun şəkildə davranacaqdır. Beləliklə, biz Xarici İşlər Nazirliyinin mətbuat Katibi İdarəsinin rəisi Leyla Abdullayeva ilə Fransa Senatının qərəzli mövqeyini müzakirə etdik.